Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mayın 3-də Serbiya Respublikasının ölkəmizdə yeni təyin olmuş fövqəladə və səlahiyyətli səfiri Dragan Vladisavljeviçin etimadnaməsini qəbul edib. Cənab Prezident, Azərbaycan Respublikasında fövqəladə və səlahiyyətli səfir təyin olunmağımla bağlı etimadnaməni və sələfimin geri çağılması məktubunu sizə təqdim etməkdən şərəf hissi duyuram. İcazə verin sizə Prezidentimiz Aleksandr Vučićin səmimi salamlarını, sizin və ölkənizin rifahı, inkişafı üçün xoş arzularını çatdırım. Cənab Prezident, qeyd etmək istəyirəm ki, Azərbaycanın həqiqi dostu və strateji tərəfdaşı olan Serbiyanı təmsil etməklə Azərbaycan Respublikasında xidmət etmək imkanına nail olmaq mənim üçün böyük şərəfdir. Təşəkkür edirəm, Cənab Prezident. Çox sağ olun. Welcome, Mr. Ambassador. Very glad to see you. Hope you'll have a... Xoş gəlmisiniz. Cənab səfir, sizi görməyə çox şadam. Ümid edirəm ki, Azərbaycanda çox mənalı vaxt keçirəcəksiniz. Həmçinin sizdən Prezident Vučićə ən xoş salamlarımı çatdırmağınızı xahiş edirəm. Bilirsiniz ki, biz çox fəal ünsiyyətdə oluruq və dəfələrlə görüşlərimiz olub. Hesab edirəm ki, prezidentlər arasında çox mehriban münasibətlər var və bu da ölkələr arasında münasibətlər üçün vacibdir. Of course, I'm sure that during your activity in Azerbaijan, Eminim ki, Azərbaycandakı fəaliyyətiniz zamanı siz əməkdaşlığımızı irəli aparmaq üçün əlinizdən gələni edəcəksiniz. Bizim üçün Serbiya ilə əməkdaşlıq böyük əhəmiyyət kəsb edir. Sizin dediyiniz kimi, ölkələrimiz strateji tərəfdaşdır. Əməkdaşlıq sahələri indi bir çox istiqamətlərə əhatə edir. Hesab edirəm ki, əsas diqqəti artıq böyük irəliləyiş əldə etdiyimiz sahələrə və fəal əməkdaşlığın ilkin mərhələlərində olduğumuz bəzi sahələrdə hansı işlər görə biləcəyimiz məsələsinə yetirməliyik. Beynəlxalq təşkilatlarda tərəfdaşlığımıza gəldikdə, əminəm ki, biz bir-birimizi dəstəkləməyə, bir-birimizin maraqlarını müdafiə etməyə davam edəcəyik. Biz artıq bir sıra beynəlxalq təşkilatlarda çox yüksək səviyyəli həmrəylik nümayiş etdirmişik. Bu vacibdir. Çünki bu, həqiqətən də bizim əməkdaşlığın səmimi mahiyyətini əks etdirir. İki tərəfli münasibətlərə gəldikdə, əlbəttə ki, çox yüksək səviyyəli siyasi təmasların olmasını nəzərə alaraq, biz iqtisadi inkişaf sahəsi üzərində diqqətimizi cəmləməliyik. Siz bilirsiniz ki, biz indi işğaldan azad olunmuş ərazilərdə yenidən qurma işlərinin ilkin mərhələsindəyik. Ümidvaram ki, Serbiya şirkətləri də dost ölkələrin şirkətləri kimi fəal olacaqlar, gələcəklər. Onlara bizim planlarımızla bağlı ilkin məlumatlar təqdim olunacaq. Onlar dost ölkələrdən olan beynəlxalq şirkətlər komandasına qoşularaq yenidən qurmada iştirak edəcəklər. Düşünürəm ki, diqqəti cəmləşdirəcək çoxlu sahələr olacaq. Əminəm ki, Azərbaycanda görəcək işləriniz çox olacaq. Sizə vəzifələrinizi uğurla həyata keçirməyə arzulayıram. Təşəkkür edirəm, cənab prezident, zati aliləri, möhtərəm prezident. İlk növbədə icazə verin Azərbaycan Respublikasında olmaqdan və burada xidmət etmək imkanına sahib olmaqdan böyük şərəf hissi duyduğumu bir daha təkrarlayım. Mənim təyinatım Serbiya Respublikasının prezidenti cənab Aleksandr Vučićin şəxsi istəyi olub. Bura gəlişimdən əvvəl bizim təkbətək görüşümüzdə Prezident Vučić məndən aşağıdakı mesajları sizə çatdırmağımı xahiş etdi. İlk növbədə Prezident Vučić sizə ən səmimi salamlarını çatdırır və sizə möhkəm can sağlığı, xoşbəxtlik, xalqınız və ölkəniz üçün gördüyünüz hər bir işdə uğurlar arzulayır. Prezident Vučić şəxsən sizinlə dostluğu və dövlətlərimizin arasındakı dostluğu yüksək qiymətləndirir. O, Serbiya Respublikasının dost Azərbaycan Respublikasının suverenliyini və ərazi bütövlüyünü tam şəkildə dəstəklədiyini xüsusi vurguladı. Ölkələrimiz arasındakı mövcud strateji tərəfdaşlığı yüksək qiymətləndirdiyini və onu qoruyub saxlamaq, daha da gücləndirmək arzusunda olduğunu bildirdi. Prezident məndən dövlətlərimiz arasında
əməkdaşlığın yüksək səviyyədə, həmçinin yüksək siyasi səviyyədə daha da təşviq etdirilməsində yaxından iştirak etməyimi xahiş etdi. Mən Prezident Vučićin sizin Serbiyaya rəsmi səfər etməyinizlə bağlı dəvətini çatdırmaq istərdim. O qeyd etdi ki, həm rəsmi Bakının, həm də rəsmi Belqradın qarşısında qoşulmama hərəkatının və Belqradda keçirilmiş 1-ci sammitin 60-cı il dönümünün təşkili ilə bağlı fəal iş durur. O, hərəkatın təsisçisi olan dövlətlərin Hindistan, Misir, İndoneziya və Qananın liderlərini və əlbəttə ki, hərəkatın sədri olaraq sizi bu münasibətlə dəvət etmək niyyətindədir. His intention is to invite for the occasion the leaders of founding states of the movement India. Siz prezident Vučić ilə birlikdə tədbirə ev sahibliyi edəcəksiniz. O vurğuladı ki, bu onun şəxsi təşəbbüsü olub və sammit sizin üçün Azərbaycan Respublikası və Serbiya Respublikası üçün tarixi əhəmiyyət kəsb edəcək. He underlined that this was his own initiative and that the summit would be of historic importance for you, for the Republic of Azerbaijan and for the Republic of Serbia.